Mən Lerik rayonu Nusadi kənd sakini Abdullayev Nəriman Sənani oğluyam. Mənim qardaşım Şəfəqətov Xanoğlan Sənani oğlu 1989-cu ildə Lənkəran rayonunun Bürcəli qəsəbəsinə köçmüşdür. Lakin onun evi həmin vaxtlarda evi var və kənd səvitinin mavini, icra nümayəndinin mavini Zeynalov ixtiyar həmin torpağa ərayiş vermiş və sonralar Nusadi kənd sakini Babayev Ağabala o evi sökmüşdür, dağıtmışdır, materialını aparıb satmışdır. Babayev Ağabala qan ağladır kətdə, oğlunu hərbi xidmətdən saxlayıb. Oğlunu hərbi xidmətdən saxlayıb, meşələrimizi talan edir. Lakin bundan ötürü biz rayonu, Lerik rayonu Bürsülüm ərazisinin icra nümayəndinin nümayəndəsi Əflatun Bayramovdan biz arayış istədik. Əflatun Bayramov dedi, elə bir insan nə bizim sovetikdə ərazimizdə işləyib, nə tanıyırıq, nə var, kitabda da yoxdur. Biz ona arayış verə bilmərik. Xahiş edirik, o cümlədən Lerik rayonun Bürsülüm ərazisinin bələdiyyə sədri heç bir əsası, heç bir diplomu olmayan bir savadsız, bir hər kimsə bələdiyyə sədri deyir ki, burada sizin adınız yoxdur, torpağı ona icra nümayəndəsi və icra Lerik rayonu vaxtı ilə icra başçısı verir. Biz qardaşımın yoldaşı ilə Lerik rayonu icra aparıcısı cənab Rövşən Bağırovun yanında olmuşuq. Bu barada məlumat vermişik ona. Cənab Rövşən Bağırov qardaşımın arvadına deyib ki, başçı torpaq verməz, verə də bilməz. Gedin, məhkəməyə verin, bu iş araşdırılsın. Araşdırmanı aparmışıq, şikayətlərimizi vermişik. Lakin Əflatun Bayramov həmin kitabı gizlədib, yandırıb, nə elib, nə kitab var, nə də sənət verir. Kitabda siz nə istəyirdiniz? Biz kitabda ondan arayış istəyirik. Həqiqətən qardaşımız burada yaşayıb ya yox. Deyir ki, sizin qardaşınız adında adam bu kətdə heç olmuyor. Həmin kitab yoxdur deyin. Həmin kitab hal-hazırda yoxdur. 7 nömrəli kitabdır. Üstəlik ikinci, qardaşım kolxozda işləyib. Kolxoz o vaxtı işləyib. İşləyib. Lerik rayonunda işləyib. Lerik rayonunun Nusadi kəndində medal alıb. Kolxoz vaxtında qardaşım medal alıb. Həmin qardaşım o arxivə getmiş. Arxivin əməkdaşı Baladin, familiyasını bilmirəm. Baladin qardaş dedi ki, qardaş, Bürsülüm rayonunun ərazisində icra nümayəndənin hesabları gətirib, həmin kitabları götürdü, apardı, yandırdı. Və onunla da indi də bizim işimiz, evimizi söküblər, dağıdıblar. Xahiş edirəm sizdən bu cinayətkarlara tədbir görəsiniz. Sizə sadəcə olaraq lazım təsərrüfat kitabında, icra nümayəndəliyində olan təsərrüfat kitabında sizə araş verilsin. Yəni həqiqətən də bu vətəndaş orada vaxt ikən yaşayıb. Bəli, həqiqətən yaşayıb, mən oradayım, indi də yaşayıb. Həmin icra nümayəndə sədri Bürsülüm kənd üzrə Əflatun Bayramovdur. Bəli. Əflatun müəllim də yəni onu vermək istəmir. Vermək istəmir, deyir, yoxdur, hardan verim, kitab yoxdur, adında heç ki, adı da yoxdur bu kitablarda. Vermir. Ancaq faktiski var. Kitabları yandırıblar, neyiniblər yandırıblar. 6 dənə uşaq ancaq orada olub, nəcərə yoxdur. Mənim evim, mənim eşiqi orada olub. Özünüzü təqdim edin, Atfan. Hacı Vəyyət, Yağub Qazı. Sizin problemdir də burada, hal-hazırda. Lerik rayının, Nusadi kəndində olmuşam, ona da. 6 dənə uşağım orada olub. Həmin evdə, həmin evdə. Orada evlənmişam, Zaxsurda olmuşam. Nə qədər, məsələ, İşləmişəm, pensiyada orada çıxmışam, o qədər işləmişəm orada. Ondan sonra mənim evim söküb, getmişəm, məsələn, arım xəstə oldu, infodur deyil. Səkən baba və qabala şarif bu tərəfində sökülüb. O, sökülüb, baba və qabala onun, məsələ, o gedə... Yəni sizin istəyi sadəcə olaraq təsərrüfat kitabı yoxa çıxmağıdır, araş istəyirsiniz. Araş istəyirik. Oraya işləyəm, deyək, yanıb, yoxdur. Sizin nə adı var, nə bir şey heçlə. Bələdiyəyə necə, müraciət eləmişsiniz, bələdiyə sədri var. Bələdiyə sədri nə deyir buna var? Yoxdur, bələdiyə dedi, hər sütü ki mənə 700 manat ver. 700 yox, 70 manat. 70 manat, 70 manat. 100 demək lazım, 70 manat. 70 manat. Günün bu sabahısı mən oranı qaytarıb verəcəm sizə. Bələdiyə sədri. Lakin, bəli, o deyib, məndə var. Ağabola Boboyev mənim evi söküb, mən 25 dənə ağacı kəsib. Evləri imansə çəkib, tevlər, təndir başı yox. Nə qədər ağac kəsilib, ev bütün ilə vardır, evi yoxa çıxardır. Yoxa çıxardır, təndir başı, tevlər,
ev hamısı orada idi. Hamısını 25 dənə Nə vaxtsa bunun üçün yəni ciddi tədbir görülmüşdü, yəni bu adam. Dəfələrlə biz ciddi tədbir görmüşük. Hə, ciddi tədbir nə görülüb? Yəni tədbirimiz ondan tədbirimiz ondan ibarət olub ki, qardaşım oğlu bu barədə polis şöbəsinin əməkdaşına müraciət eləmişik. Ruslan adında gəlib qarışıblar bu məsələyə. Gəlib gedib ondan sənəti alıb, sənəd saxta çıxıb. Həmin sənətin əsasında bu cinayətçi qaldırıb. Cinayətçi qaldırmışdı ki, gəlib qaldırmışdı. Qaldırmışdıq, bəli. Ondan sonra evi də sökmüşdü həmin vaxtı. Cinayətçi qaldırdılar, bəs nə oldu sonra? Cinayət işinə bu cür baxıldı ki, o sənət saxta çıxdığına görə çəpəri sökdürdülər onu. Təzədən yenə də gedib o vaxt sökdürdülər. O vaxt sökdürdülər. Təzədən gəldik biz icra aparatına. Biz şikayət vermişik. Həminə milisələr buradadır. Buradadır, Ruslan buradadır. Əsas odur ki, cinayətçi o vaxt qaldırmışdı. Yəni sökülmüşdü də o vaxt. Sonra yenidən gəlib, yenidən bərpa elətdi. Sənəti gətirdilər, bizə göstərdilər, iki nəfər polis əməkdaşı. Dedilər ki, bu sənət saxtadır. Daha biz də başqa bir yerə şikayət vermədik. Yəni ki, bu adam icazə alındı ki, bu bir daha o yurda yaxın getməyəcək. Ondan sonra yenə də başladı. Mənə deyir, indi bizə deyir ki, Lerikran icra başçının mavini fövqəladə hallar Habil Məlikovun oranı mən üçün orada ev tikəcək. Mən bilmirəm bu Habil Məlikov icra başçının mavindir yoxsa üstadı, bənnadı. Mən bilmirəm, xahiş edirəm bu cinayətkarlara son qoyun. Habil Məlikov demək fövqəladə halların buradakı səlahiyyətli nümayəndəsi. Nəyə görə Habil Məlikov? Hərbi xidmətdən öz oğlunu saxlayıb. Kim? Habil Məlikov saxlayıb? Bəli. Kim? Habil Məlikov saxlayıb. Kimi saxlayıb? Baba Əlvan Ağabala oğlunu hərbi xidmətdən saxlayıblar. Ondan filan qədər... Habil Məlikov saxlatdırıb. Bəli də. O evi kim nə üçün onun üçün fikir ki? Ev fikir üçün. Nə, hansı qanunasa? Deyir ki, mənim evim sürüşüb gedir. Onun evində bir dənə çat var 98-ci ildə zəlzələdən. O da bir vedrə rəsmur aparmaz. Mənim evi bərpa eləsin, mənim yerimi versin. Onun özü ilə görüşmüsünüzmü bundan bağlı? Habil Məlikov. Yox, ağa bu ala. Bugün danışdım. Görüşmüsünüz onu. Görüşmüş. Orada ümumiyyətlə yani, hara istəsən get. Dedi hara getsən get. Mənim sənətim var. Mənə oranı Habil Məlikov mənə orada ev tikəcək. Habil Məlikov bilmirəm hansı qanun əsası onun cəzə ev tikir. Fövqəladə hallar. Çox sağ olun. Sizə Allah can sağlığı versin. Xahiş edirik. Bizim şikayətlərimizi nəzərə alın. Xahiş edirəm. Xahiş edirəm prezidentdən. Xahiş edirəm. Bəbu tanış edirəm. Xahiş edirəm. Mənim təzminatım ziyanımı ödəsin. Mənim yurdumdan az çəksin. Mənim 12 dənə meyvə ağacımı kəsib, 3 iri diametrli qoz ağacımı kəsib, aparıb, satıb. Lakin polisə müraciət etmişik, heç bir tədbir görülməyib. Allah sizə can sağlığı versin, bu qədər. Sağ olun, Allah, sizə bəyəm. Çiz fotomə.